Dedim ki, mənə bəy. Məsələn, iş hayatımızda olan dəyişikliyindir mənəcək. Qatil bacarım. Məsələn, elektron lövbəmiz var, ağır şəhərimiz. Sonra smartfonlar var, telefonlar. Yəni, biz artıq qatil bacarımız olmalıdır ki, biz ona istifadə edirik. Eyni zamanda biz deyirdik yaradıcılıq. Yaradıcılıq deyəni nəyə nəzər? Yaradıcılıq. Məsələn? Məsələn, yaradıcılıq deyəni nəyə nəzər? Yəni,